Dövlət Statistika Komitəsi əhalinin sayı ilə bağlı yeni hesabat verib. Hesabatda deyilir: 2023-cü il iyul ayının 1-ni olan rəsmi məlumata əsasən Azərbaycan əhalisi 10.151.517 nəfər təşkil edib. Əhalinin ümumi sayının 54,6%-ni şəhər, 45,4%-ni kənd, eləcə də 49,8%-ni kişilər, 50,2%-ni isə qadınlar təşkil edib. Statistika Komitəsinin digər bir açıqlamasına görə isə bu ilin birinci yarısında Azərbaycanda 30.165 ölüm faktı qeydə alınıb. Bildirilib ki, 2022-ci ilin müvafiq dövrü ilə müqayisədə əhalinin hər 1000 nəfərinə görə bu göstərici azalaraq 6,5-dən 6-ya düşüb.